Ruhumuzu dinçelten, kalbimizi titreten güzel şarkılarla yeniden görüşünüze gelmişik. Aziz dostlar, ilk təqdim edeceğimiz mahnı 1983-cü ildə yazılan güzel nəğmələrdən biridir. Musiqisi bəstəkar Oktar Əcəbova, sözləri isə şair Dəmir Gədəbəyliyə aid olan Bu Qız Qocaltdı Məni adlı mahnıdan söhbət gedir. Demək, vaxtı da bu mahnını qeyd etdiyim ildə, 1983-cü ildə Rafiq Babayevin görkəmli caz musiqiçimiz, bəstəkar və aranjumançı piyanoçunun rəhbərliyi etdiyi Estrada Simfonik Orkestrinin müşahidəti ilə bizim görkəmli müğənnimiz Mirzə Babayev ifa edib. Mirzə Babayev isə Azərbaycan estrada sahəsində, istiqamətində çox önəmli yer tutan, bu istiqamətin önündə gedən pionerlərindən biri olub vaxtı ilə. Həm gözəl aktyor idi, həm gözəl ifaçı idi, maraqlı şanson ifaları ilə seçilərdi. Vaxtı ilə bizim görkəmli bəstəkarlarımız Tofiq Quliyev, Emin Sabitoğlu kimi bəstəkarlarımız məxsus olaraq onun üçün, onun səs demiri və ifa manierası üçün mahnılar yazardı və həmin mahnılar günü bugün də aktualdır, sevilərək dinlənilir. O ki qaldı bəstəkar Oktar Əcəbova. O kifayət qədər peşəkar, öz işinə böyük məsuliyyətlə və professionallıqla yanaşan bizim görkəmli bəstəkarlarımızdan idi. İstər ciddi musiqi janrlarında, klassik janrın müxtəlif istiqamətlərində çalışmış bəstəkar, həm də gözəl mahnıları ilə seçilərdi. O ki qaldı Dəmir Gədəbəyliyə. Bu şair əsas etibarilə bizim bəstəkarlardan Elza İbrahimovaya da onların maraqlı mahnıları, gözəl yaradıcılıq nümunələri olub. Sözü gedən nəğməni vaxtilə Mirzə Babayev ifa edib, müasir dövrdə də ona müxtəlif yeni aranjumanlarda, yeni yanaşmalarda seçilən müğənnilərimizi qeyd edə bilərik. Misal üçün Teymur Əmrah onu ifa edir maraqlı özünə məxsus şəkildə. Amma Mirzə Babayevin ifasında Bu Qız Qocaltdı Məni mahnısı tam ayrı cür səslənir. Gəlin yada salaq. Mən piyada, o atlı, bulud oldu, qanadı, saçlarımı ağardı, sevib oynadı məni. Mən piyada, o atlı, bulud oldu, qanadı, saçlarımı ağardı, Sevib oynattı məni Bir qız qocaltdı məni Aman qocaltdı məni Yaman qocaltdı məni Bir qız qocaltdı məni Bir yar qocaltdı məni Aman qocaltdı məni Yaman qocaltdı məni Bir yar qocaltdı məni Ürəyimə o doldu Kədərimə şad oldu, özgəsinə ad oldu, eldə qızardı məni. Ürəyimə o doldu, kədərimə şad oldu, özgəsinə ad oldu, eldə qızardı məni. Qocaltdı məni Aman qocaltdı məni Yaman qocaltdı məni Bir qız qocaltdı məni Bir yar qocaltdı məni Aman qocaltdı məni Bir yar qocaltdı məni Bir yar qocaltdı məni Həsrətinə döyüldüm, dəmir idim,
eğildi. Ben kocalan değildim. Bir kız kocattı beni. Hasretine döyüldüm. Demir idi, eğildi. Ben kocalan değildim. Bir kız kocattı beni. Bir kız kocattı beni. Aman kocattı beni. Yaman kocattı beni. Bir kız kocattı beni. Bir yar kocattı beni. Aman kocattı beni. Yaman kocattı beni. Bir yar kocattı beni. Yar kocattı beni.